Gelir mi gaga? Yine değil, başta da hemen şey. Sen topu getirdim, ben ne tarz çekim var dedi. Yakışı çekelim. Bereket de olsun. Yakınlaşmışsan mı? Geleyim. Uzaksın hele. Böyle mi? Ben sabuka girmir akı. Eyman talaşma. Murat kurab kırmakı şeyle mi seni? Opsin değil işte. Yara değil mi? Ay tak tak ya. Öyle yarım. Yine yarım. Su var. Olmaz. Çelikimizi getirmemiş. Sağdır Ekül Mehmet oğlu. He. Çekil inşallah. Gelen sefer gelen. He o da gel. 367. He. Demişti müminlerin tebrik ediydi. Bayram münasebetinde. Ağalarımızın, masumlarımızın bayramlarıdır. İmam Səccad aleyhisselamı, İmam Hüseyin ağanı, Həzrət Əbəlfəzin mövlud günlərdir. Bu günlərdir biz gəlmişik, Mişidə qonağıq. Qardaşlarımızın yanındayıq inşallah. Allah hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bayramımızı mübarək edəsin. Belə qonağına var qarşılamağı, kebabı da üzərinə, hər şey. Allah talı həmişə xeyir işlərə gəlir. Hoş günlərdə görüşək sizinlə. Sümrət yönünüzdə mübarək olsun. Amin, amin, amin qardaşım. Amin. Nazım sen de ol. Sen kebapçıdır. Ne oldu lan? İşimi zayıf et görürsen de. Hadi yan gel. Bir tane kebabı başladım. Organizavat edeydi. Kardeş hoş gelip sefa getirmişsiniz. Allah Teala hemşe hoş günlere gelir. Kardeşcan. Ha. İş bu da ha. Bir de pazara biz. Ne koydun bura? Termos sahibi bak bak. Bu yandırmağı ne var be? Kerbel abi. Ha? Abasını benim. Abasını benim nazına. Çok oynuyor sana Hasan. Burada. Aa pomodoro ha. Ha la bu da bu da ha. Tak. Pomodor hıyar orada da şey. Getir de. İsmailov. Çıktım. Çıkardın mı diyorsan bana? Ha? Çıkardın mı bana? Değerdi İsmailov. Ha? Değerdi.
Ha? Ay maşallah, ay maşallah. Allah bereketle. Aa. Gördün gene. Gene Mikado. Gördün gene Japon. Japon hareketleri. Maşallah bir mühendim günüm diye. Allah sen tekit de mi daha? Yok karası. Karas. Ha. Skaska. Skaska. Karas. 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 Kakovski, Rusiski, Ruba. Они просто балдеют от этого. Birazdan ölüm adasına başlayacak. Onda size kadar. Mənim adım Nazım. O da Seyid Rövşən. Ha, o da Seyid Rövşən. Kərbəla hikmət. Ağamızdır. Xoş gəlib səfa gətmisiniz. Həmişə xoş günlərə gələsiniz. Ləzzətli belə ürək istəyən adam olanda əziz qardaşlarımızın yanına gəlmişik. Əcəb eləmişsiniz. Əcəb eləmişsiniz. Canım sən nə edirsən? Sən nə edirsən? Düz edirsən. İndi orada yazacaqlar ki, balıq kebabı, balıq kebabını sonra eləyəcək inşallah. Hə, deyir orada, çəkiliş eləyirsən, deyir, orada balıq kebabını çəksəydiniz, laf əli o. O da olar inşallah. Hə, səhqamız yaddan çıxır. Hə. Ona görə. Baxın da, o. Mən, görüm, getməyəni də heç yəni, hədə aman dedir. Qardaşlar bəyək oradaydı, gördək, inşallah. Qoğur. Buyur kardeş. Ben gel biraz çırpı yığım sen. Bayım abi. Ben diyen o kırmızı. Yandırdım kardeş. Oğul sana sen. Oğul Seyit. Beni gibi sen neyin edin? Elimle çıkarttım onu. Sübü kılmış ucu hava atılır. Götürürüm abi. Balığın kellesini yordum. Hiç gelemedim. Muhakkak. Yığdım yığdım gördüm kirtesini kaldım altı. Yanımda kan var. Yani bazarımızın müdürü. Masa götür. Tak tak. Spinik sağ. Elim var. Yedik balığı. Yedik balığı. Yedik balığı. O əziyyətim vardı. Ne azarım vardı. En yaxşı. En yaxşı. İyi gəlir, sentyabr naxılı, oktyabr. Hayır adı, payız ayları. Ha, şunu da özür dilerim. Burada payız ayları. Kırmızı kuyruk, kırmızı kuyruk. Ha, kırmızı kuyruk gəlir. Hələ yüreğin isteyen kimi ya, yüreğin isteyen kimi. Kərbəla, havan mı da sana ya? Düdün elə dün ha, Kərbəla. Yani Seyidə bak, Seyid, Seyid deyir. Seyid deyir, bunlar. Seyid deyir, ha, Seyid deyir ki, mənimki kərtovdur. O işi deyə həvalı eləyim mənə. Allah kəhsə olan mənə. Amin, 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 amin. Ha, yox, yaxşıdır ya, vay, yalnızca. O qəşəngi oldu, yaxşı. İşte olsa, sən olar. Bu, buradan bu gəlməyən dostlara nə deyirsiniz? Ürəyi burada olub. Ürəyi burada olub, özləri burada olmayan hamısı gəlsin inşallah. Aras da qardaş, aras. Bundan yaxşı nə ola bilər? İstirahət, keyf. Ha Kəbli? Bəli, bəli. Valla, Allah hamd olsun. Balıq da var, elhamdülillah. Balıq da tutmuşuq, qardaş. Canlı video çəkib qardaşımız göstərir. Hə, var, burada. Təvəkkildir, mən balıqçı deyirəm. Sadəcə olaraq adamı deyək, balıqçı deyək, nə iş olur? Həvəskərəm, qardaş. Hələ, hübbiti. Mənim balıqçı qardaşlarımıza, bəzilərinə ki, o piknik elədiyi yerləri bir də səriqə saxmanda saxmanda. Hə, bax, bəyəm, mən gəldim, təmizliyə baxsınlar. Orada məsəl üçün, gidir üstüz məsəl üçün, o qutarandan sonra, gedəndən sonra getməmiş, hava qaralmamış təmizliyi eləmək lazımdır ki, növbət dəfə qardaşlar gələndə o ürəklər açılsın, belə yerə, gözəl olsun təşkil. Çox sağ olun. Mən indi Seymur'a bir dənə şey kanal deyəcəm, Romario Agro. Konkret mi qardaş, Moskviçli? Mən yeri gələndə Rusa baxırsam, deyirsən ki, bu Rus donuz yiyin, yisin, onun bizə nə dəxil var?
düzdür. Aa, bu insan balığa gəlir. Yalan olmasın bəlkə de. Otursun dedi, ərazini, başlı cümlə təmsil. Öz millətin süpürüyor, qat balığına necə lazım? Ahırıçı geldi gelmiş buralara. Gördüydü kardeş. Ne kadar video bakma olar. Ay can. Ay görelim şimdi. Yansıları yeni geldi. Allah ben sana. Buraya yandı olmadı. İstes bu baktım su var. Ne? Ne? Çölgeye koyak kardeşim. Hayvan. Aşağıda dönmez. Geçmiş. Geçme değil mi? Deme, deme. Yok, yok kardeşim, öyle şey yok. Öyle şey yok. Kapatın desen ona veresin. Kardeşlik var. Girmemez, yalan diye. Yalan diye. Zor. Kebabı görenin betime ne demek? Ha, maşallah. Bir de siz dağışırsınız. Bu maşallah iş değil. Ha, ha, ha. Yaklaş ben de. Ayo. Ya kardeşler tabii hazır olmuşlar. Çorluk verendir. Yok. Gediriyor kardeş, gediriyor. Aktarışta yok da. Kamışlar o koyunlar kamışlar üstüne maşını. Allah Allah. Ey baba. Ben gelip çöreğine getirdim ya. Ha. Şeyden, ya gel ödüm söyleyeceksin sen. Yok gel. Zor eziyet çekti ya. Her tarafla eziyet çekti. Her tarafla eziyet çekti. Bismillah eyle. Bismillah eyle. Hammız ödüm. Hammız, hammız, hammız. Hammız. Neye koydun? Yağlar. Yaxşı çəkirəm. Mən indi səhər çəkə-çəkə suya düşməsəm yaxşıdır. Ha? Hə, indi, indi sən operatorluğu mənə öyrədəsən. İndi Allah kərim. Mən sənə video çəkim, yoxsa dur gətir. Yaxşı. Allah, özün kömək ol. Gəliyorum. Gəlmir. Gələr inşallah. Oy. Şu bu. Ne diyor? Mən kamerayı ilə sadıq ünlətlər eləyəm. Ha yaxşı, sən çək, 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 get. Get, get, get. Baxım sən. Qardaş balıq. Qardaş balıq olsun. Ay, yox, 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 bir. Oynadma. Diyanəni, qaqqın.
Ha, mən suya düşəcəm. Bak, kəkinə bax, elə. Ha, da balığı indi suda göstərəcəm. Allah uğur eləsin. Şirin yiyəsən, ay sağ ol. Sağ ol, sağ ol, sağ ol. Operator Həsənov Mehman Sabah Şəhəri.